Ey Hüseyn kimdir deyən, tarixə get, eylə nəzər. Ey Hüseyn kimdir deyən, tarixə get, eylə nəzər. Aç kitablardakı peyğəmbər edən xütbəyə bax. Gör necür xətmi rəsul vermiş ona ağlı dəyər. Odur cənnətdə cavanlar ağası rütbəyə bax. Ey Hüseyn kimdir deyən, bəs bunu dərk eylə ki sən, o şücaət və hünər məktəbinin balnısıdır. Olsa da Zeynəb əsirlikdə bunu bil ki Hüseyn, bəşərin mənəvi azadlığının baisidir. Ey Hüseyn kimdir deyən, sən axı hardan biləsən, ağamın ruhu böyük mənəviyyat qaynağıdır. Hərəmi dərdə şəfadır, nə dilərsən diləsən, çün onun yatdığı yer kərb bəla torpağıdır. Ey Hüseyn kimdir deyən, bir yol əzadar sən ol, ağamın müjdəsi var sadiq əzadarlarına, ömrüvün qədrini bil, bir dəfə zəvvar sən ol, çün şəfaətçidir məhşər günü zəvvarlarına. Hüseyn aşiqləri ətşan, gecə gündüz yuxusuz, məşuqun eşqinə çöllərdə vətənsiz qaldı. Fəqət aslan, bunu dərd etmə Hüseyn qaldı susuz, sən suyun dərdini çək ki, su Hüseynsiz qaldı. Sən suyun dərdini çək ki, su Hüseynsiz qaldı.